Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigenta Septem kanalına baxırsınız, Dying Light 2 Stay Human seriyasına davam edirik, bəli. Oy, üzr istəyirəm. Keçən dəfə xatırlayırsınızsa, sizə demişdim ki, yan görevlerimiz var, yan görevlerini eləməliyik. Yan görevleri eləyəndən sonra da Sophie bizlə danışmağa başlayacaq. Ona görə də yan görevlərə gedək. Birincisi buna gedək, birinci bunu izləyək. Yaxındadır çünki 142 metr. Onun ondan da yaxın, daha doğrusu ondan sonraki yaxınlıqda başqa bir missiya var top səndə. Diyan 136 metr, hə. Gedək. Ondan sonra başqa bir missiya var, onu eləyəcəyik. Ondan sonra da sən axtarana mən özüm axtardım bunu. Hater, eşdirəm. Mən Aiden, az öncə epey karanlıq görünən bir iş təklifi aldım. Belki Lucas'ı ilgili bir ipucu öyrənə bilərəm. Bana ipucun daha fazlası gərək Aiden. İşe bir bakalım. Yaxşı eləyərəm. Aa, Aiden'la danışdıq. Elə bildim o Hakon'la danışdıq. Mən ürəyimə çox pis damıb ki, axırda Hakon'la Aiden arasında bir seçim eləməli olacaq. Bilmirəm niyə. Burası ürəyimə damıb. Oyuna heç hədə baxmamışam keçirməyinə açığı. Yəni özüm oynayıram, sən niyə bir də spoiler yiyeyim. Diyan o hara qaçdı? Hara qaçsan amıq? Hara qaçsan amıq? Hara qaçırdın? Eşkiya yakalandı. Yem, sigara, aspirin, alkohol. Ay, sən yeriyə mağazin imişsin ki, hə? Oğraş üstündən bir var yox şey çıxdı. Parçalar. Əslində məntiqlidir maşınlardan parça çıxmağı. Çünki insanlar qaçan vaxtı ancaq parça falan yığırdı, gedirdi. Oh, pul, 5 qəpik. Yəni, qaçan vaxtı ancaq nə yığa bilərsən ki? Etkin olmayan yel dəyirmanı. Aa, gedə yel dəyirmanını aktiv eləyəni. Aha, inhibitor çərdədir. Nah getdim, bax ora. Ora gedəsi deyiləm, ora mənə lazım deyil hələ ki. Aha, elə bildim tullanacaq bir dəfəyə, tullanmadı. Gedə bir dənə yel dəyirmanını aktivləşdirək, gücümüz çatırsa təbii ki. Çatmırsa qalırıq, yoxsa hə, deyən gücümüz çatmayandır. Gözümüz çatmayandı. Düş görüm. Düş görüm. Timingi düz tutmaq lazımdır. Yox. Oh, oh, oh. Bildim, bu bizim gözümüzün çatmadığı dəyirmandır. Aa, şalın yanına geldi çıxdı ki, yoxsa yox. Kiraz yel dəyirmanı. Deyirəm də, şeyin yanına geldi çıxdıq. Şalın yanına. Amma belə baxanda bizim şala çox az gücümüz çatmırdı da. Bəlkə bir də yoxlayaq yenidən şalı. Gəlin bir dənə şalı yenidən yoxlayaq. Bircə dəfən. Bir dəfə şalı yoxlayaq, tutar tutmaz. Heç nə olmaz. Bu qədər. Bizdən heç nə getmir vaxtdan əlavə. Belə baxanda. Nərdivan falan olsaydı daha rahat olardı çıxmaq. Mən bilməmişdim də oradakı o şey. Qalxdamı xaysal. Mən bilməmişdim ki oradakı arvada şalı qaytarmaq üçün biraz güclü Aiden olmaq lazımdır. Da biraz dözümlü Aiden. Gedək. İndi deyəcək yana. Inhibitor container detected. Yox, buradan tullanmaq variant deyil.
Yox, çatmır, çatmır heç sözdə. Çatdı. Çatdı. Qəşək. Vizyon aldım. Bu vizyondan çox sincaba bənzəyir. Bazara dönüb Lola'ya versəm yaxşı olar. Lola'ya nə qayırmaq istəsən? Top səndə. Hə, Lola bazardadır. Aa. Gəl indi bunu izlə. Nəysə, durduq yerdə biraz xal qazanmış olarıq. Aşağıda matras var. Yox, matras yoxdur. Bəs mən buradan tullanmaq istəyirəm axı çox gözəl şəkildə. Assassinlərdə kimi. O da yoxdur. Tökülüb elə mənə. Qəşək. Buradan belə. Yox. Oy. Doldur, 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 doldur. Nəbi yox. Canımız birazca artıb ha, görünür. Fikir versiniz. Deməli aldığım hər güc mənim canımı biraz artırır. İnhibitor deyir buralarda, amma inhibitor zat hərrəmirəm. Çünki karantin zonasıdır. Ora girsəm ohoho da yəni. Ohoho. Əslində komand, əslində tək olmasaydım, uşaqlarla olsaydım daha tez girərdim. Çünki tək oynamaq apasındı. Amma kimlənsə oynamaq daha rahatdır. Də nəsə olsa bir-birinizə kömək eləyirsiniz də, qaldırırsınız bir-birinizi. Plus daha az qorxuludur. Yəni qorxulu qorxulub, əslində qorxu problem deyil. Problem odur ki, qorxanda biri var ki, biraz özünə tez gələsən, bir də var ki, gülməli vəziyyət yaransın da. Gülməli vəziyyət daha yaxşı şeydir. Hə. Salam, aç. Bağla. Ey, alo, kimsə yoxmu? Məni Damien göndərdi, kimsə yoxmu? Nəsən? Məni Damien göndərdi, burada bir iş varmış. Yanlış yerə gəlmişsin dostum. Amma onunla daha yeni konuştum, Damien'la. O məni göndərdi. Yalnız mı gəldin? Nədən sordun? Evet. Təkəm, hə. Davay. Öylə olsan iyi olur. Şimdi içəri girin, merdivənlərdən aşağı in. Sana hər şeyə açıqlayacaqlar. Nə qədər loot var ya burada. Aşağı düşüm deyir. Düşməyinə düşüm də, amma biraz lootlarını uğurayım. Ooo, nə qədər şeylər var ya burada. Düzdür, açıq deyirlər yer. Neyse, eb yox. Hara açıqsa oradan götürürəm. Qaşaq, qaşaq, qaşaq. Hoppa. Mən Aidenəm. Mənə Damien göndərdi. Sən kimsən, hə? Anladım. Hə, buralarda yenisən. Damien'la eyni şeyi sordu. Nə fərqi var ki? Patron, sana bir soru sordu. Yalan söyləyib buralıyım deyəcəyim. Bu iş nə işi? Mən hələ də burdan olduğumu anlamaya çalışıram. Əsas konuya bir türlü gəlmək istəmirəm. Tamam, hadi iş haqqında konuşaq. İşi yapa bilmək üçün pazar və çevrəsində pek tanımıyor olman gərəkiyor. Yəni, mən də pek tanıdığımı söyləməm zaten. Deyirsən tanımasalar yaxşıdır, gözəl, çox gözəl. Görünüşə görə sonunda kayıp dostumuzu bulduq. Nə deyirsən? Məndə nəsəsən? Sənlə tanışmaq üçün ölümü gözə almış birinə çalışıyorum, deyəlim. Tabii ölümü tadacaq kişi kim olur bilməm. Nə? Paketliyin sunu, çocuklar. Mən sənin ananı paketləyərəm. Paketliyin nədir? Digit. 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 Bir dənə də sənə elektrik. Xiyara bax, çağırıbla burada, sonra basıb çırpıbla. Mən deyirəm, bu boyda loot niyə var burada? Ox, nə dəydi. Nə zor da bu elektrik söhbəti. Belə çıxır ki, elektrik onda ən güclüsü imiş ha bu oyunda. Çox babat işləyir ha elektrik. Və üstündə babat pullar da var. Bunun üstündə vəşi siqaret də var idi. Ah. Baş yoxdur. Baş yoxdur amma... Oh, nə babat silahdır o. Yeni bir silah aldın. İlaç,
sopa. Ooo, öpürəm, siz məni nə yaxşı bura çağırdınız, hə? Burada bir siz nə qədər şeylər var, lootlar var. Fırlatma mizahı falan da vardı, şüşə. Hə, bu heç. Fırlatma bıçağı, fırlatma bıçağı, fırlatma bıçağı. Zibir. Şüşə. Fırlatma bıçağı, fırlatma bıçağı. Və bu boyda bıçağınız vardı, nə cəb mənə qarşı işlətmədiniz? Bu yaya çatdıramadılar. Nə var burada? Başqa nə var? Oğraşlar məni öldürmək istəyirlər, hepsi. Maymuncuq kolay. Kolay maymuncuqsa pisyo da. Bu qədər. Burada bu var. Sonra bu var. Ooo, qəşək, qəşək. Un deyəsən burada bahalı şeydir. Çünki hər yerdə un görürəm. Hasar artır. Avtomatik. Mənim səviyyəm qalxdıqca. 21 əsin. Ooo, 38. Buna bax. Sıradan çift 50 balta. Dayanıqlığı azdır. Zor temalar var. Çox özdə. Səviyyə artdıqca deməli hasar da avtomatik artır. Mizahı götürüm, çöldə adamlar var idi. Vurub birini öldürərəm. Hoppa. Maymuncuq orta. Burada nə qədər loot var, hə? Mən sevindirdiniz, məni. Sevindirdiniz məni. Oğraş deyə bir papaq atmışam. Varır evə. Bu nədir? Dəri. Koruyucu əldivən. Zor. Burada nəsə var. Alkoqol? Yox, alkoqol deyildi. Rezint. Yəni, kley. Aç görün burada nə var? Kley. Tabletka. Tabletka. Mənim çubuğum ara getdi. Aha, burada da qapı var. Aç görün. Hey! Hey, sən necə? Nəsən ölmədin? Şərəfsiz. Mənə tuzaq qurdun. Nə? Yox. Yemin edərim, andısıra mən heç vaxt... Mən sadəcə yeni insan axtarırdım. Bu mənim işimdir. Olanları Karla anlatmalıyım. Kim bu insanlar? Və nədən mənə arıyordular? Bilmirəm, Aidin, bana inanman gərək, lütfən. Xahiş edirəm. Mənə sadəcə deyilər ki, yeni gibi görünən insanları kəndilərinə göndərməni söylədilər. Nədəni demədilər? Dedilərinin yaxmaqdan başqa şansım yox idi. Lukasın ölümünlə bir alaqalar varmı? Nə? Hey, yox. Yəni, məncə ümid eləm yoxdur. Bu çox kötü olurdu, çox pis olardı. Amma inanır, and içirəm ki, bilmirəm. Mənə öncə göndərdiyim birilər oldu yəni və həbs öldürüldü mü? Sən nə yaptın, Damon? Damon. Bilmirdim, ən başda yəni. Amma öyrəndikdən sonra bir şey yapamadım. Yapamadım işte. Neçə kişi deyim yani? Kaç kişiyi ölümə göndərdin? Yapma Aidin, sus artıq, üzgünüm. Yapmaq zorundaydım, zor durumdaydım. İnan mənə. Neyse, pis vəziyyət salar. Kardeşim əllərində. Damien Karla... Damien'i Karla təslim et. Damien'la iş bölüyü yap. Qardaşım mı? İzah elə, tez ol. Onu qaçırdılar və dediklərini yapmazsan öldürəcəklərini dedilər. Dedilər, hər şey yaparsam əlində sonunda onu bıraqacaqlarını düşündüm. Mənimlə oyun oynayırdılar və bundan çox sıxıldım. Sadəcə qardaşımı geri istəyirəm. Onu bulmama yardım edəcək misin? Sən məni gəbərməyə yolladın, şimdi bunu unutub qardaşını bulmana yardım edeyim? Öfkəlisin, anlayırım. Başa düşürəm, əsəbsən, amma... Bir düşün də, yəni, qardaşım sənin nədən... Sənə yardım etməyəcəyəm, sənə yardım edəcəyəm. Yaxşısa, kömək eləyəm, yaxşı. Amma doy elə bir şey bilmiş olsun. Məkanı daha öncə araşdırmışdım. Klifdən heç bir şey yox. Gerçəkdən mi? Hay, sayım. Səncə onlar... O ölməmişdi, deyilmi? Aha. Nəysə, qısaca bu xiyar
gidip bir bakayım. Devil Bridge mi? Devil Bridge gelip bakarım. Şeytan körpüsü tərəfdə. Elsin, hər səhtən mi bunu eləyəsən bu mənim üçün? Yox, sənin üçün eləmirəm. Başqa biri ölməsin deyə eləyirəm. Deməli, tema nədir? Bu adam ölümə göndərilmiş neçədən adamı bura. Burada tapşırıq veriblər ona ki, yeni insanları göndər bura. Nə qədər adam göndəriblər öldürdürüb. Daha doğrusu bu bilmirdi ki ölüb. Sonra deyir, biləndən sonra da heç bir şey eləyəmədim. Çünki qardaşımı qaçırdıblar. Biz də bunu bunu satmaq əvəzinə, daha doğrusu iki seçimimiz vardı. Ya bunu satırdıq bunların müdürünə, belə deyim, icra hakimiyyətinə. Ya da ki, kömək eləyirdik və kömək eləməyi seçdik. Biz də gedirik heçsən, buna kömək eləyik də. Gedək kömək eləyik, nə olacaq? Adam, yəni, məcbur idi da bunu eləməyə. Bunun yerinə yəqin ki, olsa, kim olsa eyni şey eləyər də. Aha, aşağıda lootlar qalıb. Mən niyə aşağı düşüb lootlanmıram? Adamlar qalmayıb. Adamları da basıb çırpardım. Qalmayıb, yox. Burada nə... Diyan, incanəsi düşdüyümüz yer deyil. Yuxarıda da adamlar. Yuxarıda. Ha, bildim. Diyan. Adamlar çoxlu loot. Diyan, bu... Damien'dir də. Çantalar. Neyse. Cəhənnəm olsun. Lazımdır mənə burada bir saatdir eşələnirəm, bir saatdir fikirləşirəm. Hara gedirəm mən indi? Kayıb kişilər. Devil Bridge Cliff'i ara. Cliff'i axtarmağa gedək. Yaxşı, gedək. Cliff bunun qardaşıdır. Və məndə yenə random nöqtələr qoyur bu oyun. Və dünyanın o bir başına. Onlar orada polis maşınını açmağa çalışır. Aha, təbii. Sor. Mən sizlə işim yoxdur. Mən lootunuz lazımdır. Oh! Siz bu kayfa baxın. Deməli, kritik vuruşda elektrik vurur bunları. Zombiyə bax, gəldi köməyə. Yiyin onu, arkadaşlar, yiyin. Yiyin. İndi mən gələcəksiniz. Eyb yox. Get. Mən bu silah çox xoşuma gəldi. Daha doğrusu bu modifikasyon. Kimsə ağlayır. Ki, bıraxın məni, mən sizə nə qaydım. Bir dənə gözdə bunu açım, gəlirəm sənin yanına. Səbir elə, atsa səbir elə. O, elektrik. Yaxşı şeydir. Elektrik nədir? Elektronik şeylər. Eşyalar. Gözdə mavi işıq hardadır burada. Aydın, topal... Özdə, indi kimdir burada ağlayan? Can, əla, kayf. Bu bir, iki, üç, dörd. Qəşək. O birisiləri yi. Yiyin zombilər. Yiy zombi. Zombi, savaş. Məni yox, mənlə yox. Adamları yiy. Qoy onlar dalaşsın. Buna bax, ha. Hava da qaralır. Gəl. Sən haradan gəldin? Xala.
Neyse, sen de sağ ol. Sen xilas elədim deyir məni. Gəlin qayıdaq birinci missiyaları təhvil verək, qaranlıq olmamış. Daha doğrusu yüce qaranlıq oldu. Hop, oradan belə. Özdə qaranlıq da elə başlayır ki. Vapşədə yəni. Getdi ye, buradan get demək təbə. Hop, getdik. Getdik. Aç görməyə, aç. Sonra danışaram bunla, şeylərlə. Xilas eləyirəm adamı sonra. Gəldən bunlarla danışaq. Bir dənə bununla danışmalıyam. Bu Sophie buydu elə. Hala buradadır. Oo, mənim qiymətli şalım. Sən göydən tanrı göndərib. Laura bir kəz bir ödül haqq etdin deyir. Ödül olaraq Laura'dan bir şarkı dinləmək istər misin? Bir daha iki səfərdə. Evet, lütfən. Hə, yaxşı, oxu görək. Uyuyorum. Aa, boğazına taxdığı odur. Bir dəqiq arxasını, şey, çiyninə. Şal. Hipnotizə olmadın mı? Lolanı sənsə büyülədi. Hə, oldu, hə. Möhtəşəm idi, nə böyük iltifat. Sən çox dəyərli bir çocuqsun. Və bərbat bir yalansan. Amma Lola nəzakətin için sana minnətdar. Tutdu yalanımızı. Ala bunu. Lola ən dərin şükranlığı ilə birlikdə qabul et. Təşəkkürlər. Nə verdi mənə? Aydın, bu Sophie'dir. Gel danışaq. O! Vso? Bir dənə miss elədim, vso, qutardı. Can azaldı. Diyanəyə mənim can şeylərim azdı, eləmi? 7 yox, ya, çoxdur. Çoxdur. Zordu ki. Bu mənə nə verdi, görəsən? Qiymətdə nə varsa sat geçsin. Ox, nə qəşəng şey. Əzici şeylərdir hamısı. Əziyyət baltası. Bu nədir? Ev yapımı el bombası. Gəlin bu minaları alaq. Bizə lazım olacaq da demişəm. Yuxarıda yataq vaxtı səhərə çevirək. Gözü görə mən elektriki gücləndirə bilirəm. Çünki o elektrik çox zor idi. Voltaj idi elə. Kıvılcım babu. Ah, yaxşılaşdıra bilirəm. Vso, bunu biraz yüksəltdik, daha yaxşı oldu, daha güclü oldu. Ev yox, gecə çıxarıq, zombilərlə döyüşərik. Əslində, mən bir qəşən bir taktika fikirləşdim, sağlam şəkildə onları necə deyə bilərik, zəif ola. Sadəcə səs çıxarırsan, gəlirlər, gələndə öldürürsən, özün də işığa yaxın durursan, gəlirlər öldürürsən. Bu qəşən bir şeydir, amma 20 dəqiqə sonra deyir, aktivləşəcək. Nəysə, ev yox, yataq. Yataq sabahı bekləyək. Gecə bonusu. Ha, gecə bonusu mənə heç nə vermədi. Yaxşı, sonra gecə bonusu almağa vaxtımız olacaq. Əsas biraz gücləndirək özümüzü. Belə deyim, mənə Aiden, yox, mən dedim də kayıp kişilər. Bir dənə bu missiyaları eləyək. Yığılıb qalır. Missiyaları eləyək, sonra Sophie ilə danışaq. Dostu, bu kimdir? Lola vizyonu geri getirdiyin üçün təşəkkür edirəm. Hə, dəyməz. Xoşdur. Pul verdi o boyda bizə. Deyəsən. Ya, yox. Mən biləm, verdi. Pulu. Aha, mənə yenə random bir... Aha, bu mənə o başa niyə... Aha, mən bura hər dəfə əl vur. Aha, bax. Bax, gördünüz temanı. Hər dəfə mən işarə qoyuram bilmədən. Şeyləri çevirəm. Bax, gördünüz?
Bu aslında pis bir bug'dı. Bunu ben gerek aslında yazamayayım şeylere. Oyunun yaradıcılarına. Yaxşı. Tak, burada adamlardan birini tapmalıyam. Dale Bridge Cliff'e. Gəlin birinci onda bura gedir. Bura daha yaxındır. Hop hop. Mən niyə çıxdım bura bilmirəm. Prosto çıxdım yani. 100 metr. Hop. Ay yox, alınmadı. Alınmadı. O birisi oyunda kim eləmək istəyirdim. Təpik vurmaq istəyirdim. Havada o da yadıma düşdü ki, yoxdur burada elə şey. Aa, bu buranı təmizləmişdim mən. Yadınızda buranı mən təmizləmişdim. Orada bir dənə zombi var, gəlir üstümə. Akku. Zordur ya, belə çıxır ki onda bir dəfə təmizləməyin bəs eləyir. Buranı bir də dəfələrlə gəlib loot deyə bilərəm. Aha. Ayda, sona yaxın nətə? Sona yaxın nətə qırılır ha o? Bu çətin idi, bu çətin idi. Bu həqiqətən çətin idi. Burada deyəcəyim bir şey yoxdur. Oo, eşi zol kol zırhı. Aa, bu dəfə buradakı lootu götürə bildik. Keçən dəfə götürə bilməmişdik. Yox, xoşuma gəldi. Buraları bir dəfə təmizləmək deməli bəs edir ki, mən bura dəfələrlə gəlim, lootlanım. Yaxşı bir şeydir. Sevdim bunu. Mən elə bilirdim onlar respawn olacaq təzdən. O da sən demə olmurmuş. İşimizi asanlaşdırır özü xeyli. Oo, lootlara bax. Lootlara bax. Bal falan da tapa bilsəydim. Vapşa zor olardı. Kim saxlayıb bu boyda lootu burada belə sahibsiz? Oh, qəşəy. Bu oyunda bir dənə xoşlamadığım bir şey var, amma bu Q düyməsini vuran vaxtı səsin çıxmağı. Bırak da! Əsəb olmamaya Aiden'ın belə random qoyunluğuna. Aha, aşağıda kimsə yiyirlər. Gəlin, görmüşkən gedim xilas edeyim. Aha, bunda da şey, hə? İşarə, bildim. İşarə yox, səs küy salan. O da belə, o da belə. Alınmadı, hə, o alınmadı. İş, hərəkət. Alınmadı, amma bu belə də alındır. Oh, baş getdi arada. So, bu belə. Açdım qolunu. Sən mənə nə verəsən hədiyə? Ölkə öfkə takviyəsi. Öpürəm səni. Getdik, getdik, getdik. Getdik, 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 getdik. Getdik, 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 getdik buradan. Deyən adam. Adamın evi deyiləm, hə, bura.
Salam Brök. Xayib tedarikçiyi bul. Gözü harda bulum? Evin içində bulum. Gəlin də. Gəlin də amıqlar, gəlin. Gəlin də çölə niyə çıxmırsınız? Ha, bunlar gündən xoşu gəlmir axı. İndi yadıma düşdü. Buna bax. Dur, dur, ay sal. Dur, dur, dur. Elə çıxmağın yaxşı oldu. Çıxmağın yaxşı oldu. Gəlin, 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 gəlin. Gəlin çıxın çölə yavaş-yavaş. Bunların bəziləri o xüsusi zombilərdəndir. Hansının üstündən o jeton çıxır. Nəyisi gücləndirməyə işlətdiyimiz. Bəziləri də adilərindəndir. Ayda bu səsi nə sizə bağlamaq olur? Mən əsəb olamam bu səsə görə. 300 yeni mesajınız var deyir. Dur görmə, yatma, dur. Bunların hamısını qıraq, silahımız xarab olur. Of, nə getdi. İkini dəyiş. 2, 3, 2. Bununla gedək. Bunun şeyi azdı, dözümlüyü azdı. Aha, kullan. Uyda, 2022 martın 5-i. Mesaj. Telesekreter səsi. Salam birdənəm. Bəzi xəbərlərimiz var. Anam, büyük annem konuşurken ufak bir düğün istediğimizi ağzından kaçırmış ve büyük annem buna çok kızmış. Salgın olsa bile bir tane torunu varmış ve onun düğünü yılın olay olmak zorundaymış. Neyse, kimisi toy hakkında danışırlar. Neyse, siz kulaq asın, alt yazını oxuyun, ben bu kapını açım. Biraz ışığa düşdüm, sonra getdik. Bura getməliyik. Oo, işarələrə bax. Zombi görürəm orada, bir dənə. Bu çox pis yerdir, xoşuma gəlmədi buralar. Bal, bal. Evin içidir de, prosto. Şkaftan zombi çıkmasın bir de riski. Öyle şey hiç gözlemelim de yani. Aha, ayağı izleri. Yaxşı, başa düştüm. Demeli, ola bilər ki, yiyiblər bu adamı. Şo. Bəs bu həyəcanlı mahnı yoxudur. Aha, buradan o tərəfə gedə bilmirəm. Onsuz da hiç lazım da deyildi. Bu tərəfə lazım idi getmək. Oh, hər mərtəbədə nəsə var imiş. Hər mərtəbə nəsə var. Getdik, az görüm. Bal tutumu. Burada da var. Pencereye de bak.
Aha, günə çıxanda düzəlir burada. Qəşək. Buradan ara. Hədi bəsdir də, nə olub? Ətrafda çoxlu adam var, amma tədarikçini hələ də tapa bilmirəm. Deyirsən, ümumiyyətlə səhv yerə gəldim. Ayaq izlərini itirdim çünki. Ayaq izləri aradaydı, yuxarıda. Mən aşağı düşdüm bəs. Aha, burada göstərir. Yəqin aşağıdakı deşik. Aa, putana. Aha, indi mən bilmirəm, yuxarı mı lazımdır, yoxsa bura? Buranı açmışam. Yoxsa elə buradan mı düşmüşəm mən? Salam. Adamı görürəm orada. Deyəcəyim heç nə yoxdur sənə. Rədd ol burdan. Nə? Nə rədd ol? Gizli girişin ətər tapdım. Sən orada gizlənirdin. Öl olmalıydı, amma şanssız gündəsin dostum. Hələ heç bir konuda heç bir şey bilmirəm. Dodger sent me. Dodger? He told me to say sayonara. Sayonara demişdi. Tamam. Poxa düşdük. Dodger sifarişini gözləyir. Gözləyir. Buna bax. Bacarım, ayağım qırıldı. Bu yüzdən Dodger'a sifarişini alamadım. Yardıma ehtiyacın var mı? Yox. Gözlə. Ona görə git, ona geri gitmə şimdi. Bacarmadığımı öyrənirsə buralarda işim bitər. O zaman ona nə söyləyim? Önəmi yox, zaten umurunda olmaz. Onu kazıkladığımı düşünəcək. Hey, mənim yerimə sən gedə bilərsən. St. Joseph sokağındakı yeraltı otoparkında bir depo var. Masaj salonun önündəki çiftləri geç, binaya gir və asansör boşluğuna ilərlə. Yuh, yavaş ol. Deyəlim ki, qabul etdim. Sənin üçün nə bulmam gərəkəcək? Dodger'ın kulağına gələn söyləntilərə görə Dow konteynerləri. Burada bir askeri üs vardı. Salğının ilk günlərində qurulmuşdu. Bu yerdə əskərlər varsa orada tonlarla ərzaq da vardı. Nə tür bir ərzaq? Bilmirəm, amma gələndə salğın öncədən qalan sağlam şeylər var. Əskərlər hər şeyə ən iyisini kullanırdı. İlaçlar, içkilər, aklına gəlirsə. Dodger'ın bunun təslimatı nədən bu qədər istədiyini anlaşıldı. Aynən, işte bu şu maytapları bir denersin, tamam. Nə də o? Aa, şeydi. Fikir yayındırmaq üçün. Hepimizin üçün böyük bir vurğun olacaqdı, amma ben vurğunu bacağıma yedim rəsmən. Orada maçete görürüm, onu istəyirəm. Bacağına nə oldu? Mekana yaklaşırken eşkiyaların saldırısına uğradım. Eşkiyaların, ellerinden zor kurduğunu. Bunu yapamazsan Dodger beni öldürür. Bana bu şu istən bahset. Ne işte bu? Askeri üst diyorsun. Evet, salgının daşlarında şehrin her yerine kurulurlar. Üstte bir askeri, bir sivil. Neyse, asker şeyleri de bir növ deposu kimi sıkıladı. Dodger işleyirsen zırt pırt falan. Yakında kaydacağım. Sağ ol, göt. Ha, 5. nöqtəmi xilas edirsən, cidden. Amma mən olsam gecəyə beklərdim. İki bölgə də şimdi ağzına kadar marazı doldu. Tüyo için teşekkürler. Mən bunu istəyirəm. Ayda. Neyse, deyə dağ konteynerlərdən birini tap. Tapmağına tapım, tapım. Aa, gizli zona buymuş ha. Sən təpəni dəysən, sən gizli zona. Bir var yox, adam rahat girib baxa bilir, görə bilər. Ah, gedək.
Deyan buradan hara? Vur da Q'nu vur amıq. Mən bir bilmədiyim burada mexanika var hansın ki heç tutamıram. Niyə həmişə işləmir Q? Bəzən sıxıram işləmir prosto, vəsio. Aa, bu depoya girməliyəm deyir. Terk edilmiş otoparkda DAO konteynerlərini bul. DAO konteynerlərini bulmağına bulurum. Bulmağına, amma bu bölümü qısa tutmalı olacağım. Yəqin ki, hə? Neyse, bunlar oturur burada danışır. İyi bab eləcəniz oturursa, iyi bunlar böyle nağıl, mahnı oxuyur. Neyse, başka hiçbir şey eləmirlər onsuz da. Gedək, gedək, gedək. Gedək. Təxmini. Kilsədir bu. Yox, xəstəxana. Aha, yaxşı. Karanlıq bölgə. Askeri konvoy 2 nədir? Bunu da məhv eləməliyik. Burada yaxşı şey toplayamadıq. Zaten orada yəqin toplayarıq. Gedək yəqin ki o konteyneri alaq, götürək. Aha, gedək, gedək, gedək. Kimdir məni şey eləyən, palit eləyən? Deyən görmə, adam var dalaşmağa. Di get. Ya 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 ya. Sən səs küs alma. Burada. Vur qoy yıxılsın. Aslında bunlar niye sallam? Bunların üstünde loot var. Kaşak. Hoppanta təpik vur da buna. Ay sağ ol. Oh. Xıyara bax. Nasıl güclü de abi öz aramızdır. Xıyara bax. Gel bura, gel bura. Tikanlar görürüm burada. Gel bura. Digit. Güclüsü daha bu. Xıyara bax ha. Digit. Sen o diri başını kopardım sen de bax. Daha doğrusu baxamayasın indən sonra. Nəsə bu çok güclü oldu ha. Ya mən qoyun kimi dalaşdım. Mən deyəsən qoyun kimi dalaşdım biraz. Getdik. Getdik, getdik, getdik. Aha, qoymazlar ki dəqiqə oyun oynayım. Gedək. Gedək aşağı buradan. Qabaqda nəsə döyüş gedir yoxsa? Sözdə görmə. Dayan ha, dayan gözdə amıq. Bu niye çubuğu attı? De git. Hele bunlara, hele bunlara, hele bunlara. De git. Git, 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 git. Siz hara, ne arıyorsunuz? Yaxında nəsə var, mənə dedi ki inhibitor konteyneri var. Gecə dükkanı.
Mənə bu tərəf lazımdır. Çox acımasız və ədalətsiz bir dünyada yaşayırıq. Çünki nuş olsun, nuş olsun, nuş olsun. Nə, nə, nə istəsə məndən? Dururdum da prosta yanınızda. Deyilsin sizi zombilər. Ay, onları yiyin, ay, onları yiyin. O öldü. Qəşək. Qəşək. Zombi qüvvətindən istifadə elədik. Bu nədir bax? Bu nə cındır hərəkət idi Aiden? Arada Aiden çox axma hərəkətlər eləyir. Qıcıq olamda yəni. Elə bil adam deyil, elə bil zombi budur. Arxasıca düşənlər də adamlardır. Çıxdamıq. Gözda tərəfə getməliyik. Bizdə missiyaya görə inhibitor nəsə konteyner. Daha onun konteynerlərini tapmalıyıq. O, inhibitor konteyner detected. Qəşək. Və deyəcək qaranlıqda gedə. Neçə dənə zombi var? Üçüncü səviyyədilər ya burdakılar. Nəsə bura təzə zonadır, güclü zonadır, tutamıram. Ya burdakılar belə güclüdür? Silahım imha oldu, zor. Gözlənilən idi. Hələ o birisinə, hələ o birisinə. Yaxşı. Nə ağarsan burada? Bayaqdan nə ağarsan burada? Nə ağarsan burada? Bax, nə ağarsan bayaqdan burada? Yaxşı da, yaxşı. Açdım. Mark, necəsən? Toparlanım, sən durumun nasıl? Sən kimsən? Kömək lazımdır? Yox, ya, sağ ol. Nə oldu? Bu qarajla ilgili bazı şeyləri duyduq da. Kolay iş olur diye düşünmüştü ama yanılmışsınız, aptalız işte. Hey, hiç, hiç de bile ha? So what happened then? Further down, the underground parking is barely made it out of there alive. And then, ah, aşağıda çoxlu zombiler var deyir. Bu adamın üstünde de divar yıkıldı. Aşağıda dedi ki ultra bənövşəyi şeyler var, lampalar var. Not that way. Well, thanks. You hear those noises downstairs? That wailing? Yeah, like peacocks singing the hallelujah chorus. Must be hell. And gelmişsiniz siz. Attack on their own, but bring other infected running. You think it's all clear? Then one shriek and a Artıq aşağı isə biz növbəti bölümdə düşəcəyik, bəli. Mən sizlə burada sağollaşıram, ən maraqlı yerdə növbəti bölümdə aşağı düşüb lootlanacağıq, bir də ki, bu inhibitor konteyneri tapacağıq. Sağollaşıram sizlə burada, video like atmağı unutmayın. Növbəti videolarda görüşənə dək.